Əsli Kərəm dəstanından. Bilirsiniz, Əsli Kərəm dəstanında ermənilər tarixində Gəncəli Kərəmi öldürüblər. Bəli, mənim öz ustadım rəhmətli Əziz Şəhnazi deyərdi ki, xeyr, o cür deyil. Üç nəfər kəlimə-i şəhadət desəydi, Kərəmin tilismi düymələri, yəni Əsli xanımın zamanında açılacaq. Odur ki, Kərəm əslini alır, ana yadına düşür, Osman torpağından yola düşür Gəncəyə tərəf. Eşidaq Qəmər Banudan, Ziyad xan dünyasını dəyişəndən sonra istəyir gəlsin Məkkəyə qulları, nökərləri bağışlandırsın, çatır bir yolun ayrımında, gözəl Basəfa çəmənzarlıqda ordu vurur. Kərəm əsli yanında uşaqları o zaman çatırlar, ay susuz, ay bu çadırlar kimindir? Deyirlər bura, Ziyad xanın xanımı Qəmər Banunun çadırlarıdır, Kərəmin aləmi dəyişilir. Aya, ananı görəcəm. Gəlir çadırdan baxır, görür ananın qaş ağarıb, saç ağarıb, kibriklər ağarıb. Çadırdan içəri keçir, ana, deyirlər sən Ziyad xanın xanımısan, mən də onun dostlarındanam, dedi ol, yalan deyirsən, dostlarından olsaydın, heç olmasaydı bu vaxta gəlib tapardı. Amma bu sözü deyən Qəmər Banunun gözləri dolub, götürüb görək öz dərdini nədirlərlə deyəcək, biz deyək, xoş yaşayın. Sən ağrım məlalım, cəmi hicranların çarasıyam mənə bala. Ay belə dört tərəfdə yey dürür yalan var. Bilinməz dəslərim bilasıyam mənə ey halay. Dərdə kərəm, dətdiyəm, dərdə kərəm, qoşaram qəm kotam, özüm üçün dərdə kərəm. Ziyad xan dostu, sən ağrım, mən alım, cəmi hicranların çarasıyam mən, dörd tərəfdə dürülü-dürülü yaram var, bilinməz dətlərin binasıyam mən. Kərəmin uşaqlarının əlində tərlan quş gəldilər çadıra. Ana quşlara baxıb, uşaqlara baxıb qəhərləndi. Ay ana, sənə nə gəldi? Bir türək tərlanım oynadı, ötdü. Oynadı, oynadı, məkana yetdi. Öldü Ziyad xanım Mahmudun itdi, o itən Mahmudun anasıyam mən. Gördü anadır. Ana! Daha nələr bilirsən Ziyad xan haqqında, de qulaq asaq, alıb nə deyəcəm?